Salam dostlar, bu videoda biz EFS Akademi keçirdiyi ilk sınavın məntiqdən olan suallarının ikinci hissəsinə baxmış olacaq. Gəlin, başlayaq 71-ci sualdan etibarən. 71-ci sual ədəd figür əlaqələrinə aid olan bir sualdır dostlar. Bu sualda deyir ki, qanuna uyğunluq müəyyən edib doğru variantı tapın. Dostlar, fikir verəm ki, ortada belə bir qiymət yazılıb, bu ortadakı qiymət bizim nəticəmiz olur. Kənardakılardan alınır. İlk olaraq ağınıza hər zaman cəm gəlsin. Götürürük 6, 4, 10, 15, bu da 3, 18 yazırıq. 18'dan 9'u necə alaram? 2'ye bölərik. Böldüm, elədi 9. 7, 3, 10 eləyir. 6, 2, 18, bu ümumi elədi. 18'i də 2'ye böldüm, nə verəcək bizə? 9'u. Deməli, kənardakıların hamısını cəmləyirəm. 10, bu da 6. 16, 2'ye bölürəm. Ortadakı qiymətim nə olur? 8 olmuş olur. Deməli, mənim variantım oldu D. Keçirik növbəti suala. Əməllər mövzusuna aid olan bu sualda dostlar fikir versək, bizdə sual işarəsinin yerində nə olacaq onu soruşur. İlk olaraq burada diqqətli baxsaq görürük ki, dostlar, bir 4 rəqəmindən digər 4 rəqəmlər edilir. Fikir versəz, buradakı ədədləri tam mərkəzdən bölsək, bir şeyə şahid olmuş olacaq. Görürük ki, 9 ilə 5-in hasili, ortadakıların hasili 45-i vermiş olur. Ortadakı 5 ilə 4'ün hasili sondakı 20'ni vermiş olur. Biraz bunun qalınlığını azaldaq. Məsələn, 6 ilə 2'nin hasili verir bizə 12'ni. Deməli, indi burada da 2 ilə 7'nin hasili bizdə son hissəni 14 şəklində eləyəcək. Sonu 14 olan variantları saxlasaq, elə variant olaraq bizdə A qalır. Bəs ilk hissə necə yaranır? Ortadakıları yazdıq da, kənardakılar 8 ilə 6'ın cəmi verir 14'ü. 7 ilə 9'un cəmi verir 16'ını. 9 ilə 1'in cəmi verir 10'u. İndi burada da 6 ilə 9'un cəmi verəcək dostlar 15 qiymətini. Bu şəkildə cavabımız çıxır dostlar 15-14. Yəni A variantı. Keçirik növbəti sualımıza. Səsi kəsəyək deyə qapında bağladıq rahatca. Keçirik növbətiyə. İnşallah qanuna uyğunluq müəyyən edib doğru variantı tapmalıyıq. Şəkillərə aid olan bir sualdır. Biraz kiçildək, ətraflı şəkildə görək. İndi uşaqlar, diqqətlə baxsaq, görürük ki, bizdən belə bir şəkillər verib, bizdən aşağıdakında nəticə nə olur, onu soruşur. Fikir versəz, dostlar, burada tam görünməsə də bu hissədən görmək olur ki, bu şəkili ilk olaraq simetrik olaraq çevirib. Şagil olaraq simetrik olaraq sol tərəfdən sağ tərəfə doğru çevirib. Çevirəndə normalda dostlar, fikir verin, güzgə yaxın hissələr ağdır. Baxın, bu hissə güzgə yaxındır. Amma rəng əksinə dəyişib, nə rəng olub? Qara. Güzgüdən uzaq yer, fikir verin, bura gəlib. İstədiyim kimidir. Və fikir verin, qara rəng nəyə çevirib? Ağa. Yəni, rənglər əksinə dəyişib. Fikir verin, bu şəkildə qara rəng belə baxırdı sağa. Onun simetriyası da baxın, sola baxır. Bir-birinə baxırlar. Amma rəng əksinə dəyişib, nə rəng olub? Ağ rəng olub. Deməli, burada simetriya xaricisi həm də nə var? Rəng dəyişimi, əksinə rəng dəyişimi var. İlk olaraq bunun simetriyasını tapsaq. Simetriyasını tapanda görürük ki, dostlar, bizdə, məsələn, bu ağ yaxındır deyə bu ikisi ağ olur, orta tamamilə ağ olur, aşağıda da bir də orta ağ olur. Qalan yerlər qaradır. Qalan yerləri qaraldıram. Qaraldanda görürəm ki, dostlar, bizdə belə bir şey alınır. Sonra isə onlar rənglər əksinə dəyişir, qaralar ağ olur. Bu ikisi qaradırsa, dostlar, fikir verəm B-də ikisi də ağ olmalıydı, amma biri qara qalıb. Sonra C-də ikisi də qaradır, əla. E-də ikisini də fikir versək, C-də ikisini də qara eləyib, əla. Uyğun gələ bilər, amma bizdə qara yox, nə rəng olmalıydı? Əksinə dəyişib, ağ rəng olmalıdır. C-ni atırıq. E-də fikir verəm ağdır, D-də ağdır, A-da da ağdır. Sonra dostlar, fikir versək, məsələn, gəlin rəngi dəyişək, bu hissə ağdır üst hissədə. Həmin ağ hissə qaralmalıdır, əksinə olmalıdır. Fikir verirəm ki, məsələn, E-də qaraldıblar, D-də qaraldıblar, amma A-da ağ saxlayıblar. A-nı da atdım. Sonra indi baxın, orta tamamilə ağdır, tamamilə qara olmalıdır. D-də tamamilə qaradır, amma E-də ortada bir hissə ağ qalır. Deməli, E-də də problem var, variant olur D variantı. Keçirik növbətiyə. Görürük ki, burada verilən sözlər arasında bizdə məntiqi analoji olan variantı istəyir. Onu seçək deyir. İndi uşaqlar, diqqətlə baxaq. Rəssam rəsmi fırça ilə çəkir.
Cümlə qurdum rahatlıqla. Arı, balı, pətə ilə hazırlayır. Səhvdir. Dərzi, geyimi, iynə ilə tikir. Görürəm ki, tamamilə düzdür. Balıqçı balığı dənizlə tutur. Səhvdir. İdmançı idmanı yarışla qazanır. Səhvdir. Pambıqçı pambığı tarlalayır. Səhvdir, dostlar. Cavab olur. Hansı variant? B variantı. Keçirik bir növbəti sualımıza. 75. Aşağıdakı sırada yuxarıdan aşağıya 7-ci hərfdən gəlirəm bura kimi sıralara aid olan sualdır. Aşağıdakı sırada yuxarıdan aşağıya 7-ci hərfdən 1, 2, 3, 4, 5, 6, 7-ci hərfim nədir? F-dir. Birinci stansiyam oldu, qatarın stansiyası F. Sonra deyil yuxarıdakı 4-cü hərfdən ən sonuncu olaraq F-də qalmışıq. F-dən yuxarıdakı 4-cü hərf 1, 2, 3, 4-cü hərf C-dir. İkinci stansiyam oldu C. Son olaraq 2-dəyim, yəni C-dir. Aşağıdakı ilk hərfdən C-dəyik, aşağıdakı ilk hərf nədir? D-dir. Üçüncü stansiyam oldu D. Və yuxarıdakı ikinci hərf hansıdır? Ən son D-də qalmışıq. 1, 2, yuxarıdakı ikinci hərf hansıdır? B-dir. Yəni cavab olaraq B hərfin götürmüş olmalıyıq. Durub kənarda belə B-ni böyük yazmayın, çaşarsınız, götürərsiniz B variantını. Diqqətli olun. Ona görə kənarda onu qeyd edərkən diqqətli şəkildə qeyd eləməliyik. İndi şəkil ardıcıllığına aid olan bu sualda fikir versək, bir-bir baxsaq nəticəni taparıq. Məsələn, X-in hərəkəti bir addım sağa getdi, gəldi bura. Baxın, bir addım sağa doğru getdi, gəldi axıra. İndi bir addım da sağa doğru gedəcək. Görür, yer yoxdur. Nə etməlidir? Keçməlidir ən başa. X keçir ən başa. Onu hardan bilir? Məsələn, bu. Bir addım sağa getdi, gördü, yer boş, yer qalmayıb, gəldi başa. Bir addım sağa keçdi, gəldi bura. Bir addım da sağa keçəcək, keçəcək üçüncü yerə məsələn. Və yaxud da başqa ən hansından tutmaq olar onu? İ hərfindən. İ hərfi görür ki, bir addım sağa getdi, gəldi axıra. Bir addım da sağa getdi, gördü, yer qalmır, keçir başa. Bir addım da sağa gedəcək, keçəcək ikinci yerə. X-dən sonra məsələn İ gəlir. X-dən sonra İ gələn variantları saxlasa, elə hansı variant qalır? C variantı qalmış olur. Şifrəni müəyyən edin və doğru cavabı indi tapaq. Uşaqlar, bu tipli suallarda nə edirdik? Götürürdük variantdakı ədədləri də alt-alta yazırdıq. 1, 2, 3, 4, 5, 4, 5, 1, 3, 8, 3, 1, 8, 7, 2, 7, 3, 4, 1, 3 və 8, 3, 4, daha doğrusu 7, 8, 3, axıncısını qoy qırmızına yazım, rahat görək. 8, 3, 7, 2, 4. Yazdıq bunlar. Düzdür. İndi baxıram. İlk sütunda bütün hərf, rəqəmlər ilk sütundakı hərflərə uyğun gəlməlidir. Sadəcə hamısı bir-birindən fərqlidir deyə ilk sütundan hərəkət eləmək mənə çətinlik çəkdirəcək. Amma ikinci sütuna baxıram ki, bizdə 1, 2 dənə 3 var, qalanlarından bir dənədir. Baxıram ki, hərflərdə ikinci sütunda 1, 2 dənə olan C-dir. Deməli, avtomatik C-nin şifrəsi nədir? 3-dür. Bütün C-lərin ona görə üstünə, dostlar, yazarsız 3-ü. Bütün C-lərin üstünə 3, 3, 3, 3, 3, 3, 3 yazdınız. Fikir verin, bir dənə söz budur ki, sonu 3-lə, C-lə bitir. Sonu 3-lə bitən də, baxın, 73-413-dür. O gəldi ora, kötürsüz üstünə. 73-413. A-nın üstünə bir düşdü. Bütün A-ları bir yazıram. Bütün A-ları 1 yazdım. Sonra D-nin üstünə 4 düşdü. Bütün D-lərə 4 yazıram. Başqa D burada da var. Burada da sonu D ilə bitir. Və bütün K-lərin üstünə 7 düşdü. Bütün K-lərə də 7-ni yazıram. İndi fikir verin dostlar. Bizdə bu variant 1 ilə başlayır. Tək bir dənə A ilə başlayan var, o da 1 ilə başlayır. 1, 2, 3, 4, 5 düşdü ora. Fikir verin, 1, 2, 3, 4, 5-i də atdım. Onu da qeyd elədim. 73-413-ü qeyd elədim. Sonra, bu, baxın, bizdən istədi FCK, BD. Zaten burada da var. FCK, BD. Fikir verin, o sonu 4 ilə bitəndir. Yecanə sonu 4 ilə bitən 83-724-dür. Deməli, elə bizim cavabımız nədir? 83-724, E variantı. O da ora keçmiş oldu. Həqiqətən yazsa, F-ə 8, B-yə 2 düşür. Bütün B-lərin üstünə 2 yazsaq, və E-lərin özləri də hamısı 5-dir uşaqlar. Bütün E-lərə 5-ləri yazsaq, görür ki, məsələn, bir də F var idi. F-lərdə 8-i yazsaq, hamısının şifrəsi tapılmış olacaq. 31-872-də tapıldı,
45-138'de. Yəni bu şəkildə birin tapandan sonra artı dostlar digərləri zəncirvari şəkildə gəlmiş olur. Keçirək, qanuna uyğunluğu müəyyən edib doğru variantı tapaq. Dostlar bu sualda ne edirsiniz? İlk olarak baxın 3-18 rahatlıqla bölünür bir-birinə. 18-i 3-ə böldüm qaldı 6. Yəni A, B əməli bölünsün 6 bərabərdir bu ifadəyə. İndi onda A, ox əməli B bərabərdir nəyə? Sarpoz olarak 6-nı bura vururuq da biz. 6 vurulsun 30, bölünsün nə? 3A plus B'yə. Artıq dostlar, rahatlıqla bu ifadənin qiymətini tapa bilərəm də. Sol tərəfi 20, sol tərəfi A. A'nın yerine koyulur 20, sağ tarafı 30, sağ tarafı B. B'nin yerine koyulur 30. İndi A 20, B 30 koyuram yerine. Yuxarıda 180'dir. 3 sorusun A'nın yerine 20 plus. B'nin yerine de 30. Verir bize 180 bölü 90, yani 2 kıymetini. Cevabım ne olur? 2 olur. Keçirəm növbətiyə. Qanuna uyğunluğu müəyyən edib doğru variantı seçək. Fikir versiniz dostlar. Bizdə bərabərliyin sağında, həmçinin cavablarda fikir verin, sual işarəsi də bərabərliyin sağıdır. Hamısı cüt ədəddir. Cüt ədədlər də bilirik ki, hər hansı bir qiymətin 2-yə vurmasıdır. 15 vur 2-dir, 21 vur 2-dir, sonra 16 vur 2-dir, düzdür. Fikir verin, 15-dir, 21-dir, 16-dır. Bərabərliyin solundakı qiymətlərdən əsasən kiçikdir. Bu zaman nə edirdik biz? Ya çıxma əməli istifadə edirdik, ya da rəqəmlərlə əlaqəli bir şeylər. Ya da bölməməli. Məsələn, burada çıxma eləyə bilmərik. 25-17'dan böyükdür, 85-35'dan böyükdür, amma 17-26'dan böyük deyil. Çıxma eləyə bilmirəm. Bir istiqamətdə olmalıdır çünki. Ona görə mən rəqəmlərə baxıram. Rəqəmləri cəmləsəm, burada 7, burada 8. Ümumi verir 15'i. Baxıram ki, 15'i də 2'ye vuranda 30 eləyir. 8, 5, 13'dür. 16 bu da 5. 21 eləyir rəqəmlərin cəmi. Həqiqətən kimisi 42'ni verir. 8, bu da 8, 16, 2 misli verir 32'ni. İndi 14, bu da 3 verir 17'ni, 2 misli də verir nəyi? 34'ü. Cavab oldu C variantı. Keçirik növbətiyə. 80-ci sualımıza. 80, şifrələr mövzusuna aid olan bir sualdır. Qəbul tipli bir sualdır dostlar. Bilməli olacağımız suallardan biridir. Bu tipli suallarda yadda saxlayın. Eyni simvolun şifrəsi mütləq eyni, müxtəlifin şifrəsi müxtəlif olmalıdır. İndi məsələn, bizdə kubok işarəsi bir buradadır, bir burada. Həmin yerlərdə eyni qiymət olacaq. Məsələn, A variantında kubok burada var, burada var. 5-5. Kubokun yerində 5 isə digərində də 5 olacaq. Bu hissədə kubok yoxdur, amma baxıram burada da 5 verib. Deməli, A variantı səhvdir. Müxtəlif simvolların şifrəsi eyni oldu. B-də baxıram ki, kubokların yeri 5-dir. Başqa da 5 görmürəm. C-də baxıram, bir kubokun yerində 5-dir, digərində 6-dır. C-ni atdım. D-də baxıram, bir kubokun yeri 5-dir, digəri də 5-dir. Əla. E-də də baxıram, bir kubokun yeri 5-dir, digəri isə fərqlidir. 6-dır. E-ni də atıram. Qaldı elə bizdə B ilə D. Sonra burada nə etməlisiniz? Götürməlisiniz, dostlar, variantları analiz eləyəsiniz. Fərqli olan hissələri. Məsələn, fərqli olan hissələri elə bunların. Baxıram ki, məsələn, birində bu hissələrdə 2 ilə 7-dir, birində burada 7, birində 2-dir. Baxaq görə vəziyyət nədir. İndi məsələn, görürəm ki, bizim bu məktub işarəsi bir buradadır, bir də burada. Eyni qiymət olmalıdır, düzdür. Məsələn, B-də baxıram, birində 2 yazdı məktubu yerinə, birində amma 7. Deməli, B variantı səhvdir. Amma D variantı 2 və 2 qeyd edilib. Sonra siqaret, baxın, buradadır, bir də buradadır. Baxıram, D-də hər ikisində 7-ni yazıb siqaret üçün. Deməli, cavab olaraq həqiqətən variant nə olur? D olur. Və siqaretin baxırsınız ki, üstündə nə qoyub? Qadağan işarəsi, yəni siqaret çəkmək dostlar, qadağanlı deyir. Burada da əsasən idman, sağlamlıq, bu tipli yəni, şəkillər var. Bu tor deyil, böyük ehtimal kapitanın gəmisinin ruludur, yəni idarə etmə qurğusudur. İndi keçirik növbəti suala, ardıcılıqlar mövzusuna aid bir sualdır. Deyir ki, qanuna uyğunluğu müəyyən edib, doğru variantı təyin edin. Uşaqlar, fikir versək, ardıcılıqlara aid olan bir mövzudur. Diqqətlə baxsaq, tək yerdə duran ədədlər 300-lərləndir. Cüt yerdə duranlar isə, fikir versək, cüt yerdə duranlar isə 400-lərləndir. Düzdür? Deməli, burada artıq sizə deyir ki, təkləri bir qruplaşdır, cütləri bir. Qruplaşdıraq, 356-dan 13 çıxıblar 343. Çıxdılar 11, elədi 332. Çıxdılar 9, elədi 323.
13, 11, 9 azalan tək ədədlərdir. Növbəti olur 7. 323-dən 7 çıxanda 316 elir. Baxıram ki, E, D və A getdi. İndi cüt sırada duranlar 440, üstə gəl 19, 459. Üstə 19, 478. Üstünə 19, elir 497. Üstünə də 19 gələndə edəcək 516. Variant oldu dostlar C. Keçirik növbətiyə. Deyir ki, 6 qatar P, L, K, M, N, S müxtəlif vaxtlarda stansiyalardan çıxacaqlar. Vaxtlar da 7, 8, 9, 10, 11, 12-dir. İndi uşaqlar deyir ki, L və M qatarları stansiyadan S-dən sonra çıxmayacaq. S-dən sonra çıxmırlarsa, məntiqən S-dən əvvəl çıxacaqlar. 6 dən qatarda hərəsi müxtəlif vaxtlarda, 6 vaxtda çıxacaq. S qatarıdır, biz dedik ki, L ilə M S-dən sonra çıxmayacaq, onda S-dən əvvəl çıxacaq. Yəni, L və M, məsələn, tutaq ki, S 10-da çıxıbsa, L ilə M 11 və 12-də çıxan deyil. Ya 7, ya 8, ya 9-da çıxacaq. Bu nümunə olaraq belə bilir. Yəni, belə göstərək, yəni, L və M-dən sonra çıxacaq S. S, S-dən sonra L ilə M çıxmır, S-dən əvvəl çıxmış olurlar. Bu şəkildə göstərdik. Sonra deyir ki, N qatarı M və K-dan əvvəl çıxmayacaq. Deməli, bizim N qatarımız N. N və K-dan əvvəl çıxmırsa nə vaxt çıxmalıdır? Sonra çıxmalıdır. Yəni, məcbur belə göstərəcəm. N qatarı M-dən və K-dan sonra çıxacaq. Düzdür? Bu şəkildə göstərdim. Sonra da deyir ki, S qatarı N-dən sonra P-dən əvvəl çıxacaq. Deməli, S qatarı bizdən N-dən sonra çıxır, P-dən isə əvvəl çıxır. Bu şəkildə göstərilir. Və mən bilirəm ki, bizim N qatarı da M və K-dan nə idi? Fikir versək, M və K-dan sonra çıxan idi. N qatarı M və K-dan sonra çıxırdı. Və bir də biz bilirdik birincidən, L və M qatarları da stansiyadan S-dən sonra çıxmayacaq, S-dən əvvəl çıxacaq. Zaten burada M bilirəm ki, S-dən əvvəl çıxır. Bir də ox çəkməyə gərək yoxdur. M-dən sonra N, N-dən sonra S gəlir. L qatarı da S-dən sonra çıxmayacaqsa S-dən əvvəl çıxacaq. Onu da kənarda belə göstərə bilərik. Tam olaraq ardıcıllıq, yəni bu şəkildə formalaşmış olacaq. Sadəcə biz bir dənə biləcəyik ki, hə, ilk olaraq bilməyəcəyik ki, hansı qatar birinci çıxır. Baxın, bilməyəcəm, L görəsən 7-də çıxıb, 8-də, 9-da, 10-da və yaxud da 11-də və yaxud da 12-də. Amma bilməli olacağım 2 dənə şey var. Birincisi, ən sonuncu bütün oxlar hamısı gəlib, ən axırda kim var? P var. Ən geç çıxan hansı da P-dir. Neçədə çıxacaq? 12-də. Və P-dən əvvəl də kim çıxacaq mütləq şəkildə? S. O da neçədə çıxacaq? 11-10-da. Digər 4 qatar isə artıq S-dən əvvəl çıxdığına görə, digər 4 qatar mütləq şəkildə 7, 8, 9, 10-u öz arasında bölüşəcək. Amma 100% bilməlisiniz ki, S qatarı 11-də çıxacaq, P qatarda neçədə çıxmış olacaq? 12-də. Ona görə S qatarı soruşur, B variantını götürmüş olursunuz. Keçinin növbətiyə qanuna uyğunluğu müəyyən edib doğru variantı tapın. Rahat suallardan biri idi. Burada böyük ədəd alırıqsa cədvəllərə aiddir. Deməli, burada hasil olma ihtimalları var. 1 vurulsun 4, 4-dür. 4-ü nəyə vuranda 100 eləyir? 25-i. 2 ilə 7-nin hasili 14-dür. Baxın dostlar, 14-ü 25-ə vuranda 4 vur 5, 20, 1 vur 5, bu elədi 7. Üstə gəlsin, 14-ü də 2 vuranda 28. Verir sizə 350 qiymətin. Həqiqətən 350 qiyməti alınır, deməli bu 25-dir. Sonra 25-i uşaqlar burada 6 vur 6, 36-ya vuranda gəlib 900 qiymətini alasınız. Deməli, ulduzun yerində mütləq şəkildə hansı qiymət var? 25 qiyməti var. Cavab olur C variantı. Keçirsiniz növbətiyə. Bu da bizdə, dostlar, mətnin məntiqi təhlilinə aid olan bir sualdır. Bu şəkildə göstərək, bunu indi belə eləsəm daha yaxşı olur. Gəlirəm, deyir ki, universitetdə işləyən A, B, C, D, E, F və G adlı işçilərdən. İkisi professordur. İki dənə professor var. İkisi dosent var. Digərləri müəllimdir. Üç dənə də müəllim.
Diğer onlardan biri 600 manat maaş alır. İkisi 500 manat maaş alır. İkisi 400 alır. Ve ikisi 300 manat maaş alır. Hamısın maaşın altından qeyd edəcəm hər bir şəxsin qiymətin. İndi yazdıq belə. Sonra deyir ki, məlumdur ki, heç bir professor, dosent və müəllimdən az maaş almır. Yəni biz heç bir professoru dosent və müəllimdən az maaş alan görməməliyik. Yəni deməli professor deməli ən çox maaş alan şəxslər olmalıdır. Ona görə 600 manatın biri professora, 500-lərdən də biri nəyə düşəcək? Professora. Heç bir dosent müəllimdən, az maaş almır. Deməli müəllimdən çox maaş almalıdır. Deməli məcbur buyurdu ki, bütün bizim müəllimlər ən az maaş alanlardır. Müəllimlər 300-300, bir də digəri 400 manat maaş alır. Dosentlər isə qalır 500-lə 400. İndi baxın, heç bir professor, iki professor da dosentdən və müəllimdən az maaş almadı. Biri çox aldı, biri eyni aldı. Yəni birinci şərt ödəndi. Heç bir dosent müəllimdən az maaş almadı. Baxıram, biri 500, biri 400 alır. Həqiqətən hər üçü müəllimlərdən daha çox və yaxud da onunla eyni qədər maaş almış oldu. İndi bura dost yazacağam ki, orada çünki P hərfi var, çaşmayaq. D hərfi var, daha doğrusu çaşmayaq. İndi sonra deyir ki, C, D, F, G qadınlardır, A, B, Y kişilərdir. Bunu belə dairə eləyəcəm, çünki bizə lazım olan bilgilərdəndir. İndi qadınlar ya professor ya dosentlər. Deməli bizim qadınlar heç biri müəllim deyil. A, B, Y kişilər isə mütləq şəkildə nədir? Müəllimlərdir. 3 kişi var, 3-ü də müəllimdir. 300, 300, 400 onların arasında bölüşəcək. İndi burada qeyd eləyək. A, B, E müəllim. Müəllim. İndi qalır C, D, F, G. Bunlar da dost və yaxud da professor, prof. Bu şəkildə yazdıq. İndi uşaqlar, sonra deyir ki, C professor olmasa da professor olan S-nin aldığı qədər maaş alır. Hansı vaxtda bizdə professorla hər hansı başqa bir nəfər eyni maaş alır? Baxın, 500 manatlıqda professorla dosent ikisi də eyni maaş alır. Deməli C elə bir professordur ki, onunla eyni qədər maaş alan var. Yəni o da kimdir? C-dir. Dosent olan C. C professor olmasa da dosentdir. Professor olan C qədər maaş aldı. 500 manat maaş aldı. C-ni tapdıq. C-ni də fikir versək tapdıq. Qaldı D, F, D ilə F. İndi dostlar, F A-dan bu 100 manatdır. 100 manat çox maaş alır. F A-dan 100 manat çox maaş alır. F qadındır, A kişidir. Düzdür. F indi qadınlar ya professor olmalıdır ya dosent. F tutar ki 600 manat maaş alsa, bizim kişilər hamısı müəllimdir axı. Müəllim maksimum 400 manat maaş ala bilir. Artıq fərq 200 manata qalxır dostlar. Deməli bizim F heç vaxt və heç vaxt 600 manat alan professor ola bilməz. F olur, onda məcbur dosent. F-i yazdı dosentə. Onda A-dan 100 manat çox alırsa A müəllimlərdən biridir. 300 manat maaş alan müəllimlərdən biridir. İndi F də getdi. Onda avtomatik bizim 600 manat maaş alanımız kimdir? Qadınlardan D. C-ni yazdıq, F-i yazdıq, C-ni yazdıq. Bir dənə D qalıb. Biz də bilirik ki, qadınlar ya professordur ya dosent. O da məcbur 600 manat maaş alacaq. Dostlar, amma biz B və E barədə heç vaxt dəqiq maaş ala, yəni dəqiq məlumat ala bilməyəcək. Ona görə o tip hissələrdə artıq suallara baxırıq. Deyir, əgər B F-in aldığı qədər maaş alarsa, B F-in aldığı qədər, F 400 alır, B də deyir 400 manat maaş alarsa vəziyyət necə olar? A B-nin maaş aldığı qədər maaş alar. A 300-dür, B 400-dür. Deməli A variantı səhvdir. E C-dən 100 manat az maaş alır. E avtomatik qalır dostlar, B-ni də yazmışıq deyə. E qalır 300 manata, C isə 500-dür. 500, 300-dən 200 manat çoxdur. 100 manat yox. B, C-dən 200 manat az maaş alır. C 500-dür, B 400-dür. 100 manat az maaş alır. B, C-dən 100 manat az maaş alır. C 500 alır, B 400. Həqiqətən elədir. B, D-dən 300 manat az maaş alır. B, dostlar, 400-dür, D 600-dür. 200 manat az maaş alır. Bu da səhvdir. Keçirik növbətiyə.
Dosentlər kimlərdir? Baxıram ki, bizdə dosentlərdən biri, baxın, bu hissədə olan C-dir, bir də kim oldu? F-dir. F və G variant oldu, de. İndi bir dənə bu hissəni silirəm, çünki burada soruşduğum bir şey var. İndi deyir ki, dostlar, sonra aşağıdakılardan kimin maaşı dəqiq tapılmır? Dostlar, bayaq dedik, tapıldı D-nin, tapıldı C-nin, tapıldı G-nin, tapıldı F-in. Düzdür, A-nın bir də. Amma B ilə E barədə danışa bilməyəsiz. Çünki onlar haqqında daha məlumat verməyib. Biz bilməyəcəyik, B 400 manat maaş alandı, yoxsa 300 manat maaş alandı. Ona görə biz bunu belə göstəririk, mətnin məntiqi təhlilində. B ilə E-ni yazırıq, dairəyə alırıq hər ikisi. Və bir-birlərinə belə ox göstərir. Yəni, bunların yeri dəyişəcək. Dəyiq deyil, bilmirik hansı ardadır. Çünki onlar barədə məlumat danışmayıb, onlar hər ikisi o ikisindən birində yerləşə bilər. Ona görə dəyiq tapılmır deyirsə, siz həmin o dairədə olan hərfləri götürəsiniz. Ya B, ya da E. Baxıram, variantlarda E var, cavab kimi E-ni götürmüş olur. Keçirəm növbəti suala. Dostlar, sudoku sualdır. Sətin gəlməsin sizə, sual işarəsi yerinə uyğun gələn nədir? Sudoku da bilməliyik ki, ilk olaraq, qızıl qaydalardan. Sütun üzrə, sətir üzrə və bax bu blok üzrə, dostlar, müxtəlif rəqəmlər qeyd edilməlidir. Eynilər olmamalıdır. Məsələn, burada bir varsa bu sətirdə, siz burada heç vaxt bir yazmayasınız. Amma dostlar, siz bu blokun içində mütləq şəkildə bir yazmalısınız. Birdən 6-ya qədər qiymətlər yazmalısınız. Niyə? Çünki bir burada yoxdursa, avtomatik ciyərlərində dolmalıdır da, xanalar dolmalıdır. Bəs niyə mən 6-ya kimi dedim? Çünki, dostlar, 2x3 ölçülü sudokudur hər xanası. 2x3-də 6-dır. Deməli, 1-dən 6-ya qədər rəqəmlər yazılacaq. İndi, 1 bura yazılmırsa, avtomatik ara yazılacaq aşağıya. Bu, sudokuda qaydalardan biridir. Belə yanmayan olanda, burada olanlar çarpaz olaraq bu biri tərəfdə yazılmalıdır. İndi, biri mən ya bura yazacağım, ya bura. Baxıram ki, mən bu sütuna 1 yaza bilmərəm. Niyə? Zaten bir iştirak edib bir dəfə. Bir də yazsam, o səhv olacaq. 2 dəfə təkrarlanacaq. Ona görə 1 qalır, baxın, sual işarəsinin yerində. Ora 1 yazılır, cavab olur A variantı. Yəni, qəbula sudoku düşəndə çətin düşmür. Bu tipdən düşür uşaqlar. Gəlirəm perimetri tapmağa. Figurun bir perimetri istəyir bizdən dostlar. Yadda saxlayın. Perimetr deyəndə kənardakı xətlərin sayını sayacaq. İçindəkiləri yox. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42 dənə. 42 dənə dama var. Hərəsi 1 cm-dir, 42 cm olacaq. Deməli, cavab oldu B variantı. Keçirik 39-a. Deyir ki, yuxarıdakı dairəvi diaqram bir məhsulun alış və satış qiymətlərini göstərir. 25 manata alınan bir məhsul neçə manata satılır? Dostlar, bizim dairəmiz özü bütövlükdə neçə dərəcədir? 360 dərəcədir. Onun 100 manata alışdırsa, 100 dərəcəsi daha doğrusu alışdırsa, geriyə qalan 260 dərəcəsi də avtomatik nə olacaq? Satış payı. İndi dostlar, görürəm ki, mənim məhsulum 25 manata alınır. Yəni, 100 dərəcəlik hissə alış qiyməti 25 manatdır. Məndən neçə manata satıldığını istəyir. Satış qiyməti də 260 dərəcədir də. 260 dərəcəyə onda neçə düşəcək? X. Tənasib qururuz. X bərabər olur nəyə? 25 vurulsun 260, çarpaz ədlər vurulsun bir-birinə, bölünsün nə? 100. Uşaqlar, 100-ü 25-ə böləndə 4 dəfə düşür. 260-ı 4-ə bölürəm, eləyir 65 manat. Cavab olur, ona görə D variant. Keçirik növbəti sualımıza. 90. Qanuna uyğunu müəyyən edib doğru variantı tapaq. Rahat şəkil cədvəllərinə aid olan bir sualdır. 9 dənə dama var idi, dairə var idi, 8 dənə burada. Geriyə neçəsi qaldı biri? 9 çıx 8 eləyir 1. 5 dənə idi, 3 dənə oldu burada. 5 çıxılsın, 3 neçə oldu? 2. 3 buradadır, 2 buradadır. 3 çıxılsın, 2 burada neçədən olmalıdır? 1 dənə. 1 olanları saxlayaq. Rənglərə baxaq. Qara, ağ, qara. Ziqzaqvari. Ağ, qara, ağ. İndi qara var, ağ var. Növbəti yenidən qara olacaq. Bir dənə qara dairə, o da E variantıdır. Keçirik növbətiyə açıq tipli suallar. Uşaqlar, bu sual qanuna uyğunluğunu müəyyən edib doğru cavabı tapın. Belə bir sual verin. Uşaqlar,
Heç belə riyazi hesablamanıza gərək yoxdur. MNK. M-ə verin 5, N-ə verin məsələn 3, K-ya verin 2. İndi hesablamağa çalışın. 5, 3, 2 çıxılsın. 2, 3, 5 bölünsün. M-i yerinə 5, K-ni yerinə 2 çıxılsın. K-ni yerinə 2, M-i yerinə 5. Bölünsün 11, plus 2. Nəyə bərabər? İndi 532-dən 235 çıxanda verəcəksə 297-ni. Aşağıda da 27 alınır. 297-ni 27-yə bölüb, sonra 11-ə bölürsünüz, üstünə 2 gəlirsiniz. 297-ni 27-yə böləndə, kənarda bölün, heç səhvini çəkməyin. 27-yə böləndə, 29-da bir dəfə düşür, 27 qalıq qaldı 2, 27-ni də 27-yə böləndə bir dəfə düşür. Cavab nə çıxır? 11 çıxır. İndi, dostlar, 11-i 11-ə böldüm, üstünə 2 gəldim, neçə eləyəcək? 11-i 11-ə böləndə 1, 1 üstə gəl, 2 də verəcəksə 3 qiyməti. Deməli, cavab nə çıxır? 3 çıxır. Heç burada düstura filan ehtiyac yoxdur. Yəni, məsləhətim burada düstur filan hesablamayın, elə normal dədə-baba yerinə ədədlər qoyun, cavabı tapın. Keçək növbəti suala. Qanla uyğunluq müəyyən edib doğru variantı tapın. Bu ilin qəbuludur, dostlar, diqqətli olaq. İlk olaraq bizdə fikir verir, bu ifadənin qiymətini istəyir. Qiymətdə görə mən deməli, birinci qiymətini təyin eləməliyəm. F-in qiymətini təyin eləyəndə, baxıram, A-nın yerinə 2 düşür, B-nin yerinə 3 düşür, C-nin yerinə 4, D-nin yerinə də 5-dir. Qoyuram yerinə. 2 vurulsun 3 plus, 4 vurulsun 5. Nə eləyir? 26. Deməli, F-in yerinə yazacam 26. İndi, baxıram bu dəfə yenidən yuxarıda yerləşdirməliyəm. Yerləşdirəndə A-nın yerinə düşdü 2, B-nin yerinə düşdü 7, C-nin yerinə düşdü 3, D-nin yerinə düşdü 26. Qoyuram yerinə 2 vur, B-nin qiyməti 7, üstə gəlsin. C 3-dür, D-də 26-dır. 2, 7, 14, 3 vur, 26-da 78. Verəcəksə 92 qiymətini. Deməli, cavab nə olur? 92. Keçirsiniz növbəti suala. Deyir ki, bir şirkətin işçiləri digər şirkətin işçiləri ilə dostluq etmirlər. Hər bir şirkətin işçiləri öz aralarında bir-birilərinə dostluq edilir. Deməli, bizdə şirkətlər var. Və şirkətlərin birində fay ilə natiq dostdur. Yəni, bir şirkətin işçiləri digərlərindən dostluq eləmir, ancaq öz aralarında dostluq edirlər. Deməli, fay ilə natiq istə-istəməz, ikisi də eyni şirkətdə olacaq. Yunisin bir dostu var. Yunisin bir dostu varsa, dostlar, mən bura Yunisi yaza bilmərəm. Avtomatik iki dənə dostu olmuş olur, fay və natiq. Yunis keçəcək digər sinfə. Sonra deyir, Səfərlə İlqar dost deyirlər. Deməli, Səfər və İlqar eyni şirkətdə ola bilməz. Ona görə bərabər olmayan işarə qoydu. Rəsulla da Yunis dost deyirlər. Deməli, Rəsul Yunislə eyni yerdə ola bilməz. Rəsul burada ola bilməsə, avtomatik düşür bura. İndi, Natiqlə də İlqar dostdurlar. Natiqlə İlqar dostsa, İlqar gəlir bura. İlqarla da Səfər dost deyildi axı. Səfər də avtomatik düşür Yunisin yanına. İndi deyir, Faiqin şirkətdə neçə dostu var? 1, 2, 3 dənə dostu var. Cavab eləyir, 3. Keçirik növbətiyə. 94. Dostlar, 94-cü sual rahat suallardan biridir. Çətinlik çəkmədən yaza biləcəyimiz suallardan biridir. Baxın, bizə burada cavabı tapmaqda kömək eləyən yer buradır. Niyə? 21 elə bir ədəd deyir ki, 3 vur 7-dən, 1 vur 21-dən alına bilir. Düzdür. İndi baxın, 3 sənə rəqəmin hasilindən 21-i almaq istəsək. 3, 7, 1 götürməliyəm. 1 vur 21 vur 1 yaza bilmərəm. Niyə? 3-ü də bir-birindən müxtəlifdir. Eyni qiyməti, 2 dənə 1 ala bilməsin. Məcbur 1 vur, 3 vur, 7 götürəcəm. İndi, bunlardan hansı 3, hansı 1, hansı 7 olacaq, onu bilmək lazımdır. Baxın, bu hissə kömək eləyəcək indi də bizə. Qara dairə burada da var, burada da var. İndi, qara dairənin yerində mən istəsəm, dostlar, qoyaram 1. Qoya bilərəm də rahatlıqla. Qara dairə 1 olsun. 1 olsa, ağ dairəyə verərəm, məsələn, tutaq ki, 3, romba verərəm, 7. Görək, vəziyyət necə olur? Qara dairə 1 isə, kvadrat 24 olmalıdır ki, 1 vur 24, 24 versin. O sayın cavabı 24 yazın. Yuxarıda yoxlayın. 1, üstə gəl 3, 4, 4-dən 7 çıxanda mənfi 3 eləyir. Deməli, belə ola bilməz. İndi 1 olanda digər versiyanı yoxlayaq. Bu dəfə, bura 7 olsun, bura 3 olsun. İndi, bura yenə 24 olmalıdır vurmaq üçün. 1, 7, 3.
1 üstə gəl 7, 8, 3, 5 verir, 9 verir. Deməli, 1 vur 7 vur 3-ü belə bölüşdürməyəcəm. Qara dairə 1-də 7 qiyməti ala bilməz. 7 olsa, dostlar, 7-ni nəyə vursam 24 edir. Tam ədədə vura bilməyəcəm. Bizə də tam ədəd lazımdır əslində. Bu tipli suallarda tam ədəd lazımdır. Ona görə, qara dairəyə geridə qalır 3. 3 olsa, digərləri 1 və 7 olur. Məsələn, birinci belə yazaq. 3 vur 8 edəcək. İndi 3, 1, 7. Görürəm, mənfi 3 edir. Deməli, düzgün bölüşdürmədi. Bu dəfə gəl belə eləyək. 7-ni buna verək, 1-i buna verək. 3 vur 7 vur 1, 21. 3 vur 8, 24. 7, 1. 3 üstəgə 7, 10. Çıxanda 1 həqiqətən 9-u verir. Deməli, bu məntiqlə qara kvadratın yerinə düşür 8 qiyməti. Və dostlar, son suala gəldik çatdıq. Uyğunluğu müəyyən edin. Uşaqlar, A variantındakı sözümüz novelladır. Ədəbiyyatla əlaqəli termindir. 1-ə düşdü, B. Yazıram 1, B. 2, 1, 3. Uşaqlar, B variant, ikinci sualdakı söz funksiyadır. Funksiya. Funksiyalarda bir də kardadır, riyaziyyatdadır. 2-yə düşdü, D. Və üçüncü isə fotosintezdir, dostlar. Fotosintezdə hansı variantdır? Biyoloji. A. 1, B, 2, D, 3. Belə dostlar, ümid edirəm ki, bu video sizin üçün faydalı olmuşdur. İlk sınağımızın izahı bu qədər. Növbəti video dərslərdə görüşmək ümidi ilə Allah amanında. Uğurlar hər birinizə.